Ermənistanda baş qaldıran revanşist qüvvələr yenə də bizə qarşı ittihamlarla çıxış edərək bizə qarşı ərazi iddiasını irəli sürürlər. Onlara bax buradan xəbərdarlıq etmək istəyirəm. Bu çirkin əməllərdən əl çəksinlər. Yoxsa onların axırı pis olacaq. Biz vətən müharibəsi dövründə kimin kim olduğunu göstərdik. Dəmir yumruq düşmənin başını əzdi. Və bu yaxınlarda Azərbaycan-Ermənistan sərhədinin Zəngilan istiqamətində bizim sərhədçilərimizə qarşı edilən hərbi təhribat son belə bir cəhd olmalıdır. Biz təmkinlik göstərərək bu təhribata cavab vermədik. Amma bu sonuncu xəbərdarlıqdır. Əgər bir daha buna oxşar bir cəhd göstərirlərsə, düşmən yerindəcə məhv ediləcək. Biz öz sərhədimizi qoruyuruq və bundan sonra da qoruyacağıq. Hər bir ölkənin sərhədi onun dövlət rəmzlərindən biridir və Azərbaycan öz sərhədlərini tam bərpa edib, ərazi bütövlüyünü tam bərpa edib, bizim silahlı qüvvələrimiz rəşadət, qəhrəmanlıq göstərərək vətən müharibəsində zəfər çaldılar.